Cənubi Qafqazda son günlərdə cərəyan edən hadisələr özlərini vasitəçi kimi təqdim edən güclərin ara-sıra siyasi xətlərində korrektələr etməsinə səbəb olur. Belə ki, regionda aktiv rol almağa çalışan Rusiya, Avropa, Amerika Birləşmiş Ştatları üçlüyü Azərbaycan-Ermənistan arasında sülhə nail olmaq üçün təklif etdikləri imkanların üstünə çıxmaqla vəziyyətdən pay qoparmağa çalışır. Rəsmi Moskva bir müddətdir bölgədə aktivləşən Vaşinqtonu geridə qoymaq məqsədi ilə Kremlin danışan dili olan Sergey Lavrov vasitəsilə Bakıya və İrəvana mesaj verib. Rusiyanın Xarici İşlər Nazirliyinin başçısı bildirib ki, son zamanlar Paşinyan hakimiyyəti statusdan yox, Qarabağdakı erməni əhalinin hüquqlarının təmin edilməsindən danışır. Amma Azərbaycan bu məsələdə ermənilərə zəmanət verib. Bununla yanaşı Lavrov dolayısıyla Qarabağın statusu məsələsinin artıq gündəmdə olmadığını ifadə edib. Bunu da Praqa görüşündə qəbul olunan sənədlə əsaslandırıb. Lavrova görə həmin sənədlə Almatı bəyannaməsinə əsasən keçmiş Sovet Respublikalarının əraziləri əsas götürülüb. Bununla da Qarabağın Azərbaycan sərhədləri daxilində olmasına heç bir şübhə yeri qalmır. Rusiya ilə Ermənistanın aydınlaşdırmalı olduğu məqamlar var. Rusiyanın iştirakçılığı olmadan Ermənistan ərazilərinə istər ehtiyacların dəyərləndirilməsi missiyası çərçivəsində ATƏT-in bir missiyasının gəlməsi ya da Avropa Birliyinin mülki missiyası arasındakı sərhəddə nəyin baş verməsi ilə bağlı araşdırma və monitorinq aparır. Yəni bu hər iki missiyanın Rusiyanın diqqəti və marağı olmadan baş tutması və Ermənistana gəlməsi Rusiyanın Ermənistanla bağlı daha öncə səsləndirmədiyi, amma indi artıq açıq səsləndirdiyi bir neçə sualları cavab axtarışındadır və bu cavab axtarışında məqamlar da Azərbaycanla bağlıdır. Qeyd edək ki, Sergey Lavrovun sözü gedən açıqlamaları Vladimir Putinin bir müddət öncə keçirilən Valdai forumundakı çıxışını xatırladır. Bu iki personaj ara-sıra belə çox şaxəli açıqlamalar verərək ağıllarda sual işarəsi yaratmağa, tərəfini bəlli etməməyə çalışır. Bəzi reallıqlar var və o reallıqlardan da biri istər 44 günlük vətən müharibəsində, istər də ondan sonraki mərhələdə nəzərə alınmalıdır və nəzərə alınır Qarabağ Azərbaycanındır və Lavrovun son açıqlamaları bir mənalı olaraq bu reallıqları 30 ildən sonra birinci dəfə Lavrovun nitqindən səslənməsidir. Onu qeyd etmək lazımdır. Və bu çərçivədə bunu hər nə qədər də Ermənistan daxili, belə deyək, Paşinyan daxil, erməni siyasi qruplar daxil bunu qeyd yeni bir yanaşma kimi təqdim etməsi başından yanlışdır. Məsələ ondadır ki, bunların Lavrovun bu səsləndirdiyi fikirləri həmişə biz səsləndirmişik, beynəlxalq ictimaiyyət həmişə qəbul edib, amma Lavrov nəhayət bunu səsləndirir, yəni Rusiyanın Xarici İşlər Naziri. Görünən odur ki, Ermənistan-Azərbaycan arasında var gəl edən Rusiya bu cür gəlişi gözəl sözlərdən istifadə edərək Amerika Birləşmiş Ştatları və Avropanın üstünlüyünü əlindən almağa çalışır. Onlar Azərbaycanın Qarabağın statusu məsələsindəki qərarlı mövqeyinin dəyişməyəcəyini anladıqları üçün başqa variantı əl atmağa başlayıblar. Daha doğrusu Vardanyan kartı ilə bölgəyə nəzarəti əl almağa cəhd edirlər.